Tovuzun Dondar quşçu kəndində 10 yaşlı Nərmin Quliyevanın vəhşicəsinə qətlə yetirilməsi hadisəsi ölkədə böyük səs-küyə, eyni zamanda hiddətə səbəb oldu. İnsanlar qatilin dərhal tapılması və ən ağır cəzaya məhkum edilməsi ilə bağlı istər cəmiyyətdə, istərsə də sosial şəbəkələrdə çağırışlar edir, ölüm hökmünün belə xüsusi hal olaraq yenidən tətbiq olunmasına səsləyirlər. Kanalımıza daxil olan bir videoda vətəndaşın bu hadisəyə münasibətini əks etdirir. Tovuz rayonunda gedən bu proseslə bağlı həmin o kafiri Yezidi, nə demək, nə ad vermək olar bilinmir, Nərminə qarşı törənən o qətil hadisəsini həmin şəxsi bir Azərbaycan vətəndaşı kimi, bir imişli balası kimi olaraq deyirəm ki, həmin insanın tapıb edam elətdirmək çox gözəl bir şey olar Azərbaycanın gözünün qabağında, xalqının gözünün qabağında. Niyə belə eləyirsən Azərbaycanda? Niyə belə şeylər törədirsiniz axı? Kimsiz? Nəçisiz? Bir dənə qarışqanı yarada bilməyən insan neyəcək? Hara qaçacaq? Nə iş görəcək? Bu Azərbaycana yaraşan bir xas bir iş deyil. Heç bir ha. Cənab prezidentimizdən, hörmətli Mehriban xanımdan çox artıq dərəcədə heç nə olunmasın, sadəcə bir dənə bu qatil kimsə tapılsın. Bu terror deməkdir, bu nədirsə, bunu ad vermək olmaz. Amma çox xahiş edirəm, artıq dərəcədə, hər kim oğlu olsun, Nərminin qısası yerdə qalmasın, körpə uşaqdır də. Niyə olsun elə? Səhər orada törənəndən başqa bir rayonda, başqa bir kətdə törənəcək. Çünki bunun qabağı alınmasa, nə bilim,